Bugün sürücülər üçün çox vacib bir mövzu ilə bağlı şəhər ərazisində maarifləndirici bir aksiyaya başlamışıq. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin əməkdaşları ilə birlikdəyik və yanımızda Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi, polis kapitanı Toğrul Nəsirli də var. Bəs bizim sualımızın cavabını Toğrul müəllim necə verəcək? Yəni bu siqnal xəstəliyi hardan yaranıb və qarşısını necə almaq olar? Və eşidirsiniz, yenə də svetoforda siqnal səsi gəlir. Toğrul müəllim, sualımız sizədir. Bu səs siqnallarından necə istifadə olunmalıdır, sürücülərə tövsiyələriniz nədən ibarətdir və biz bu tədbiri nəyə görə keçirdik? Yəqin ki, vətəndaş müraciətlərini nəzərə almışsınız ki, ətrafda yaşayan insanlar da öz narazılıqlarını və narahatlıqlarını ifadə edirlər. Bəli, bilirsiniz ki, bugün Bakı Şəhər Dövlət Yol Polis İdarəsi tərəfindən xüsusilə də paytaxtın mərkəzi və küçə və prospektlərində, yaşayış yerlərində vətəndaş məmnunluğunun təmin olunması istiqamətində, yol hərəkət iştirakçılarının rahat və təhlükəsiz hərəkətinin təmin olunması istiqamətində nəzarət profilaktik həyata keçirilir. Onlardan biri də bugün hazırda sizlə birlikdə keçirdiyimiz lüzumsuz olaraq səs siqnallarından istifadə məsələsidir ki, özünüz də şahid olursunuz ki, demək olar ki, 15-20 dəqiqə ərzində artıq sadəcə svetoforun qadağan işarəsi verilib, nəqliyyat vasitələri dayanıb və lüzumsuz olaraq ondan arxadakı nəqliyyat vasitələri səs siqnallarından istifadə edirlər. Sürücülər özlərini, daşıdıqları sərnişinlərini, eləcə də ki, keçdikləri ərazidə yaşayan sakinlərin və ətrafdakı yol hərəkəti iştirakçılarını da nəzərə almalıdırlar və bu qaydalara ciddi şəkildə riayət etməlidirlər. Siz ümumiyyətlə bilirsiniz, siqnaldan hansı hallarda istifadə etmək olar? Siqnallarda hər dəqiqə istifadə etmək olmaz, yəni müəyyən. Svetoforda biraz səbirsizlik edirsiniz ki, qabaqdakı testlərdənsin. İndi oldu deməli, üzr sayın. Bu bir vərdiş halına çevrilib yoxsa? Xeyr. Onda bu vərdişi tərcih edəsiniz. Başdı. Səs siqnallarından yalnız bilirsiniz, hansı halda istifadə eləmək olar? Qəza şəraitinin qarşısını almaq, bəli. Qəza şəraitinin qarşısını almaq məqsədi ilə səs siqnallarından istifadə eləmək olar. Lüzumsuz yerə səs siqnallarından istifadə eləmək olmaz. Yol hərəkəti haqqında qanun 73-cü maddəsi və inzibati xətalar məcəlləsi 329.3-cü maddəsinə tənzimlənir. 30 manat məbləğində cərimə olunursunuz. Siqnallarından hansı hallarda istifadə etmək olar? Hansı hallarda deyəndə, yəni nəsə maneə olanda, nəsə problem olanda belə normal, bəli, normal halda. Bəzi sürücülər svetoforda lazım oldu, olmadı siqnal verir. Siz o sürücülərdənsiz yoxsa yox? Yox, yox. Səbirlisiniz. Səbirliyəm. Bəs belə o lazımsız yerə siqnal verən sürücülərlə bağlı nə fikirləşirsiniz? Vallahi onlara mən nə deyə bilərəm ki, onların öz şəxsi fikirləridir, amma lazım. Bəli, lazımsız şeydir onlar. Bax görsən. Gördünüz? Hə, olmaz. Olmaz, sağ ol. Siqnal nəyə lazımdır? Yol bitkom nə deyirlər? Tüntdüsə bu ondan asılı deyil, qabaq doldu deyin gedə bilmir də. Hə, ikinci də ki, verməklə yol açılmaz. Açılmaz, bəli. Bu yəni elə şeylər var ki, onun mahiyyətinə varasan. Siz svetoforda dayanmısınız. Svetoforda dayanan zaman səs siqnallarından istifadə etmək olmaz. Yəni əhalinin narazılığına səbəb olur. Düzdür? Özümüz də deyək ki, gəzirik ya şəhərə çıxırıq, nəsə bir hal baş verir də, qırağdan səs siqnalı gələndə biraz narahat oluruq. Yol hərəkəti siqnal verdiniz. İzah edə bilərəm. Svetoforda bir görsən, yəni gözləyən momentdə sürücülər məsələn ya telefonla oynayır, yəni bilin başı qarışır da nəyəsə. O məqamda məsələn yaşıl yandı, gözlədim biraz. Sağ tərəfdə məsələn maşın tərpənmirdi. Soldan tərpəndi, sağdan tərpənmədi. Yəni siqnal verməyimin səbəbi də o idi ki, yəni başı qarışıbsa, yəni xəbəri olsun ki, bəs yaşıl yandı. Halları bizim sizdən xahişimiz ondan ibarətdir ki, nəzərə alasınız. Yəni ki, haqlı narazısınız. Siz özünüzü ən azından bir burada yaşayan bir sakinin yerinə qoyun. Narahat olarsınızmı belə bir vəziyyətdən? Ona görə də bizim sizdən xahişimiz ondan ibarətdir ki, lüzumsuz yerə siqnallardan istifadə eləməyin. Təşəkkür edirik. Sağ olun. Nəzərə almaq lazımdır ki, ətraf mühitin çirklənməsindən danışarkən səs vibrasiyalarını unutmaq olmaz. Yəni bu səs özü belə ətraf mühitin çirklənməsinə rəvac verən bir elementdir. Və dünyada alimlər bunun ölçüsünü, təsirini araşdırırlar və çox ciddi şəkildə məqamlar ortaya çıxarırlar. Bu yaxınlarda Milli Məclisin deputatı Əli Məsimli də parlamentdə bizim bir müzakirəmiz oldu və müzakirədə də bildirdi ki, şəhər mərkəzində yaşayan insanların, tıxacda qalan insanların psixoloji durumu yoxlanılmalıdır. Çünki bu səs siqnalları, bu səs vibrasiyaları onlara ciddi şəkildə təsir göstərir. Biz bu il ətraf mühitin qorunması naminə həmrəli ilini yaşayırıq və gəlin həmrəy olaq, bu qaydalara əməl edək,
ətraf mühiti nə səslə, nə də hər hansı bir tullantı ilə çirkləndirməyək. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.